Bir daha sabahınız xeyir olsun. Qonağımızla davam edirik. Bugün yenə aktual olan bir mövzu ətrafında danışacağıq. Belə deyim, yeniyetməlik dövründə övladlarımıza necə yanaşmalıyıq? Bu haqda. Yəqin ki, hər kəs üçün maraqlı olacaq. Qonağımız isə psixoloq Günel Paşayevadır. Sabahınız xeyir olsun, Günel xanım. Xoş gördük. Xoş gününüzə gələk inşallah. Bir psixoloq kimi necə düşünürsünüz? Ən aktual mövzulardan sayılır mı bugünkü gündə bax bu yeniyetmələrə davranış? Təbii ki, yeniyetmələr onlar yaş psixologiyasını götürəndə çox bir xüsusi dönəmdir. Yeniyetməlik dövrü. Və biz burada belə bir məqamı qeyd edim ki, yeni tədqiqatlar var. Onlar deyir ki, tutaq ki, çağa, qundaqda olan uşağa ayrılan diqqətin 5-8% artıqlamasından yeniyetmələrə ayırmaq lazımdır. Təsəvvür edirsiniz mi? Yəni, körpə uşaqdır, o heç nə yemir, heç nə içmir, hamısını biz onun əvəzindən edirik. Amma yeniyetmələrə onun 5-8%-nin fazlasını itirklə demiş ki, verməliyik. Və burada artıq demək ki, yeniyetmələri biz çəkib kənara atmamalıyıq. Onlar diqqət istəyirlər və valideyn artıq o uşaqları başa düşmür və onlara düzgün yanaşa bilmir, necə yanaşım və valideyn də yeniyetmələrlə, yeniyetmə valideyn rolunu öyrənir. Yəni, onun üçün yeni bir roldur və bu rolu düzgün aparacaqmı, apara bilməyəcək? Təbii ki, aparması yaxşı olardı, əgər o mütəxəssisə müraciət etsə və mütəxəssisdən məsləhətlər alsa, bu yaş dönəmi ilə bağlı və yaxud da ki, internetdə müəyyən məlumatlar toplamalıdır. Tutaq ki, baxın, marifləndirici belə mövzular olur. Marifləndirici mövzulara baxa bilər, məlumatlana bilər və daha sonra bu öyrəndiklərini uşağın üzərində tətbiq etmək. Və yeniyetmə dövrü həqiqətən də çox aktualdır. Yəni, çünki bu artıq gəncliyə gedən bir dönəmdir. Əgər burada uşağı normal formalaşdırsaq, onda yaranan davranış pozuntusudur və yaxud da ki, müəyyən başqa psixoloji problemlərdir, agresivlikdir, hiperaktivlikdir, asosiallıqdır. Bunların hamısını əgər biz düzgün yanaşsaq və düzgün vaxtında korreksiya etsək, gələcəkdə deyək ki, gənclik dönəmində bizim heç bir problemimiz olmayacaq. Və mən belə bir məqamı qeyd edim ki, nə qədər bu yeniyetmələrə biz imkan versək, onların beynində olanları, onlar yaşasa, o qədər də yaxşı olacaqdır gənclik dönəmində. Nə üçün? Çünki tutaq ki, balaca körpə dünyaya gəlir, o oturmağı öyrənir, daha sonra yeməkləməyi öyrənir, tutub yeriməyi öyrənir. Amma fikir verin, müəyyən uşaqlar var ki, o dönəm var ki, hansı ki, iməkləmək dönəmi, o dönəmi ötürür və ötürür, başlayır yeriməyə və daha sonra, bir müddətdən sonra, yeridikdən sonra bu uşaq başlayır iməkləməyə. Yəni, nədir? Həmin o period var idi, hansını ki, keçmədi, o onu qayıdıb bir də təzdən keçir. Əgər yeni yetmə, tutaq ki, çox sakitdirsə, özünə qapalıdırsə, deyək ki, heç kimdən ünsiyyət qurmursa və valideyn bundan fəxr etməsin ki, mənim uşağım çox sakitdir, yeniyetməlik dövrünü çox gözəl keçirir. Biraz böyüdü, belə deyək, ağıllandı. Aha, biraz böyüdü, ağıllandı. Amma ki, tutaq ki, bu gəlib çatacaq gənclik dönəminə, təəssüflər olsun, artıq onda uşaqlar hamısı sakitləşəcəkdir, hamısı institutə girməyə nəsə bir cəhd göstərəcək, məqsədləri olacaq. Amma bunun isə məqsədi nədir? O, buraxılmış ki, dönəm var idi, hansı ki, onu artıq başlayacaq kompensasiya etməyə. Necə ki, biz deyirik ki, tutaq ki, gözümüz görmürsə, qulağımız daha yaxşı işidir. Çünki kompensasiya işləyir. Və eynisi də burada kompensasiya başlayacaq işləməyə ki, mən o buraxdığımı başlayayım artıq ötəri-ötəri formada etməyə. Və valideyn artıq şok olur ki, aha, nə oldu? Mənim uşağım normal idi. Yeniyetmə dövrünü normal keçdi. Xeyr, yeniyetmə dövrünü o normal keçmədi. O qeyri-adi keçdi. Yeniyetmələrdə hormonal dəyişikliklər bilirsiniz baş verir. Və bu, onlar artıq deyək ki, iradə struktur deyilən bir şey var. Onlar iradə ilə işləmirlər, onlar yalnız hissləri ilə işləyirlər. Onlar tutaq ki, nəsə etmək istəyirlərsə, hissləri onlara nə deyirsə, onu da etməlidirlər. Və bizim sadəcə burada valideynlərə nə tövsiyə edə bilərdik ki, biraz səbirli olmaları. Həqiqətən də səbirli olmalıdır. Tutaq ki, götürək 3 yaş dönəmi, 7 yaş dönəmi, 12-13, hal-hazırda yeniyetməlik dönəmini müəyyən ədəbiyyatlarda 10 yaşa qədər də götürürlər, 10 yaşdan daha doğrusu yuxarı. Yəni, bu dönəmlər 3-7, 10-dan yuxarı böhran dönəmi adlanır. Hər bir bu dönəmdə uşaqlar başlayır fərqliliklər göstərməyə və hər bir dönəmdə biz də artıq uşağa normal yanaşmağı. Yəni, biz öyrədirik ki, qaydalar var, hər zaman qaydalar var. Yeniyetməlik
dönəmin, tutaq ki, deyək ki, birdən valideynlər deyir ki, yaxşı, bu gəldi çatdı yeni yetməlik dönəminə, bunun artıq problemləri var. Yaxşı, bir dənə də uşağım var, necə edim ki, onda bu problem yaramasın? Təbii ki, artıq biz başlayırıq körpəlikdən davranışlar üzərində işləməyə, qaydalar qoymağa, mütləq şəkildə. Biz oturub uşaqla sizin kimi üzbəüz danışmırıq ki, bax, belə bir qayda var, belə riayət etmək lazımdır, bunu etmək lazımdır. Xeyr, biz televizora baxdığımız halda və yaxud da ki, telefonla padruqamızla danışdığımız halda, yoldaşımızla danışdığımız halda mütləq şəkildə danışmalıyıq ki, bəs bilirsənmə, bugün mən avtobusa mindim, bir dənə balaca uşaq oturmuşdu, bir dənə də yaşlı qadın ayaq üstə durmuşdu, təsəvvür eləyirsənmə, o uşaq, o arvada yer vermədi. Bu nədir? Artıq uşaqda formalaşır ki, kənar artıq o davranışı necə qəbul elədi, pis qəbul elədi. Amma biz oturub onunla üzbəüz danışanda, o deyir ki, aha, bax, məni tərbiyələndirmək istəyirlər, məndən nəsə istəkləri var bunların. 100% bunlar məndən istifadə edəcək. Kim istəyər ki, ondan istifadə etsinlər? Təbii ki, heç kim istəməz. Nə olsun ki, o uşaqda o belə istəmir ki, ondan istifadə etsinlər. Onun üçün də biz təlqin mütləq şəkildə, yəni padruqamızla danışırıq, tutaq ki, sən bilirsənmi ki, bəs filan kəsin oğlu qramatı aldı, gətirdi, diplom aldı, məktəbdə belə birinci sinifi belə bitirdi, mənim oğlum da bilirsənmi elə oxuyur. Yəni bu nədir? Filan kəsin oğlu çox qəşəng oxuyur, mənim oğlum da yaxşı oxuyur. Yəni bu artıq nədir? Sən öz uşağını psixdirib, kənara çəkmisən. Sağ olun. Müqayisə elə, yaxşı mənada müqayisə eləyirsən. Sağ olun. İminlə müqayisə etmək olar. Biz demirik ki, tam olaraq uşağı heç kimlə müqayisə etməyik. Sadəcə onu o formada edirik ki, bu gəlsin, həqiqətən də özünü çatdırsın ona. Biz deyək ki, yalanın da olsa, bu əslində yalan deyil, sadəcə bizim bu bir üsulumuzdur. Uşağın boynuna qoyuruq. Tutaq ki, yeni yetmə gəldi, nə isə atdı yerə, nə isə bir sizlə konflikt yaratdı. Biz bunu qismən görməməzlikdən gəlib, daha sonra, yəni hardasa da olsa bir hərəkətini müəllimdən eşidəndə ki, uşağınız bu hərəkəti eləmişdi, biz qismən də onun boynuna qoyuruq ki, düzünü deyim, müəllimən belə-belə bir söz dedi, sən belə eləmişsən, uşağa bunu atmışsan, onu atmışsan. Bəlkə də ola bilərik, amma mən sənə düzün deyim, inanmıram ki, yəni sən belə bir şeylər edə bilərsən. Yəni bu qismən nəyinir? Artıq onun o içində elə bir şey yaradır ki, maraq aləminə daxil olur. Bu qismən də dəstəkdir ki, yəni mən sənə inanıram və gələn səfər valideynini üzməmək üçün, valideynin o inamını itirməmək üçün olsun böyük, olsun kiçik, hər kəs istəyir ki, ona inansınlar. Və artıq mən sənə inanıram, mən sənə güvənirəm ki, inanıram gələn səfər bunu etməyəcəksən. İnanıram ki, bu sadəcə yəqin ki, sənin əlindən düşdü. Siz deyə bilərsiniz ki, siz tutaq ki, uşağı ona sürütdürsünüz ki, yalan danışsın ki, hə, sən bunu eləmədin. Amma bu bir müddət yeni yetmə dönəmi o dönəmdir ki, artıq o güvən qazandısa, İnanın ki, artıq iradə strukturu da başlayanda işləməyə, o gənclik dönəmində ikisi üst-üstə düşəndə çox yaxşı bir ideal şəxsiyyət formalaşır. Təbii ki, ideal sözü bilirsiniz də, o nisbi anlayışdır, amma ailəyə uyğun ideal. Tutaq ki, bu ailədə qəbul olunur ki, ata bütün maddi tərəfləri ata təmin etməlidir. Bu, bunların ideal tərəfidir də. Amma digər ailədə deyir ki, yox, həm ata, həm ana işləməlidir, hər ikisi maddi tərəf ailənin, belə deyək, bərabər olmalıdır. Sağ olun. Və buna görə də yenə deyirəm ki, ideal dedikdə biz nisbi anlayışda onu demək istəyirdim və qayıdaq bir balaca yenə tutaq ki, o yeni yetməlik dönəmindən öncəki dönəmə, məktəb, kiçik məktəblər dönəminə biz burada artıq uşaqlarımızda həm oxumağa həvəs yaratmalıyıq. Çünki yeni yetməlik dönəmində onlar üçün sırf qruplaşma maraqlı olacaqdır. Qruplaşmanı belə deyək də, qarşısını almaq üçün bizim onlarda nə olmalıdır? Oxu. Deyək ki, davranış olmalı, mütəmadi olaraq onlar oxumağa həvəsli olmalıdır, yeni bir şeylər öyrənməyə həvəsli olmalıdır. Mütləq şəkildə uşağımız məktəbdən gəldiyində biz ona demirik ki, neçə aldın? Necə aldın? Şəxsən, biraz psixologlarda bilirsiniz də şəxsi problemləri və yaxud da şəxsi mövzulara toxunmuruq. Amma mən özümdən qismən bir balaca bir şeyə toxunum ki, mən hardasa kiçik yaş dönəmlərindən Rusiyaya getdik və mən dil biliklərim o qədər də deyil idi. Amma ki, valideynlərim psixolog deyildi, sadəcə çox yaxşı strateji istifadə etmişlər. Demək, soruşurdular ki, bugün nə öyrəndin, bir şey öyrənə bildinmi? Artıq qiymət soruşsaydılar, mənim üçün təbii ki, çox zəif qiymət alırdım. Olurdu ki, 2 alırdım, yazıda misal üçün 2-də 1 alırdım, bu qiymətləri də alırdım. Artıq mən onlara hər dəfə gəlib deyən deyirdim ki, bu səfər də 2 aldım. Artıq mən onlara verəsi yaxşı bir şeyim yox idi. Amma öyrənmək elə bir şeydir ki, 4 kuplet belə bir şeir öyrənsəydim, o, bu mənim üçün bir fəxr idi. Və yaxud da ki, nəsə yeni bir şey, hər dəfə bir şey öyrənib gəlib deyəndə,
artıq məndə adətə çevrildi. Və eynisini, o, yenə deyirəm, onlar psixoloq deyildi, amma çox gözəl strateji istifadə edirdilər. Eynisini də biz məsləhət görür ki, valideynlərə hər dəfə uşağınız gələndə neçə aldın deyə soruşmayın. Onlar üçün həyatda yalnız qiymət vacib olacaqdır. Hər kəsə qiymətlə yanaşacaqlar və hər şeyə qiymətlə yanaşacaqlar. Sadəcə nə öyrəndim, bugün maraqlı bir şey oldumu? Və artıq uşaq sizə cavab vermirsə, siz ona deyə bilərsiniz. Bilirsənmi, bugün mən internetdən belə maraqlı bir şey oxudum. Və yaxud da ki, onun ərinmək lazım deyil, onun o kitabları var, hansını ki, vərəqləyə bilərsiniz və orada hikmətli sözlər var, nağıllar var maraqlı, onlardan oxuyub və daha sonra deyə bilərsiniz ki, bax, belə bir nağıl oxumuşam, məncə bu sənin kitabındaydı, yoxsa üçüncümü sinif kitabındaydı, dəqiq yadımda deyil, bir dənə vərəqləyərsən kitabını, bax, gör hələ bu nağıl orada varmı? Təbii ki, bu maraqlı bir nağılı o neyləyəcəkdir, vərəqləyib axtaracaqdır. Və bu axtardıqca oradan müəyyən materiallar sıranı öyrənəcəkdir və onun qarşısına yeni bir şeylər çıxacaqdır. Və beləliklə artıq onda nə formalaşır? Oxu bacarıqları və o maraq mütəmadi olaraq vərdişə çevrilir. Oxumaq lazımdır. Və mütəmadi olaraq təbii ki, biz uşaqlarımızın masasına da oturduqları dərs etdikləri masaya da fikir verməliyik. Orada yalnız onlara oxu, oxu demək üçün deyil, onlara sürprizlər də etməliyik. Məsəl üçün, olsun kitaplarını yığıb arasına bir konfet qoya bilərik, o açanda sevinsin ki, burada konfet var və yaxud da ki, çəkəcəklərə nəsə bir açıqcalar hazırlayıb qoya bilərik. Bu aralarda sən özünü anlayışı biraz düzgün deyil. Sən bu aralarda filan-filan şeyi yaxşı eləmişsən. Çox xoşuma gəldi və bu səbəb yaratdı ki, mən özümə vaxt ayırım. Bunun üçün mən sənə təşəkkür edirəm. Siz belə gələ bilər ki, uşaq ondan nə çıxardacaqdı? Xeyr, uşaq ondan artıq xatirə çıxardır. Hansı ki, o bazadır, arxada qalır. Siz təsəvvür edin, nə qədər arxada yaxşı xatirələr, yaxşı sözlər varsa, o qədər də yaxşı bacardığı şeylər varsa, o qədər də irəli gedə biləcəkdir. Eynisi o yeniyetmə dönəmində. Deməli, artıq bu yeniyetməlik dönəminə qədər olan vaxtdır ki, biz artıq o da baza yaradırıq. Ay, sağ olun. Qoymalıyıq. Aha, təməl olsun ki, artıq yeniyetməlik dövrünə keçid olanda da problemlər biraz həm az olsun. Çılğınlıqlar başladığı dönəmdə. Necə rəftar eləmək lazımdır, necə davranmaq lazımdır, artıq bunu biləcəyik. Ay, sağ olun. Yeniyetməlik dövrünə keçid alana qədər anonslarımıza keçid veririk, sonra davam edəcəyik. Anonslarımız olacaq, siz anonsları izləyin, anonslardan sonra isə qonağımızla studiyada təkrar davam edəcəyik. Bəli, xatırladım ki, bugün yeniyetməlik dövründə yaranan problemlərdən danışırıq və bu problemlərin həlli yolundan qonağımız isə psixoloq Günel xanımdır. Buyurun, Günel xanım, davam eləyək. Biz o yerdə dayandıq ki, xatirələrlə bağlı. Yeniyetmənin arxada nə qədər çox valideynlərinlə bağlı, ailəsi ilə bağlı yaxşı xatirəsi varsa, o qədər də artıq o çılğınlıq dönəminə düşdüyü zaman, artıq o dostlar ki, onu cəlb edəcək, gəl gedək filan şey edək, bax, bu maraqlıdır, gəl gedək onu eləyək, bu maraqlıdır, gəl gedək içək, gəl gedək çəkək. Onun üçün pis vərdişlərə yönləndirmək üçün əllərinə gələni eləyəcəklər. Hər cürə və bu dönəmdə bilirsinizmi, uşaqlar nə edirlər? Onlar birinci səfər içir, çəkir. Təbii ki, bu xoşa gəlməz bir şeydir. Artıq imtina edirlər. Yox, istəmirəm. Amma dost tanış nə deyir? Sən iç, ikinci səfər, üçüncü səfər, sonra xoşuva gələcəkdir. Təbii ki, artıq evdəki insanlar o qədər bu uşaqla deyək ki, ünsiyyət qurmadığı üçün, o qədər bundan uzaqlaşdırdıqları üçün bunu özlərindən, bu təbii ki, o qrupa aid olmaq istəyəcək. Yeni yetmə bir qrupa, ya evdəki qrupa aid olacaq, ya da ki, çöldəki əgər qrupa. Əgər evdə o qrup yaranıbsa. Ay, sağ olun. Təbii ki, evdə qrup yaranıbsa, bu çox ideal bir şeydir, seçimi çox gözəl bir şeydir. Aid olacaq. Ay, sağ olun. Həmin o deyirəm ki, xatirələr. O orada uşaqlar onu pis bir şeyə yönləndirəndə artıq o deyəcək ki, axı valideynim məyus olar. Axı bu düzgün hərəkət deyil. Artıq o başlayacaq etibar düşünməyə, təbii ki. Amma burada valideynlərə etibar etmirsə, valideynlərlə münasibət yaxşı deyilsə, evdə hələ deyək ki, üçüncü şəxslər var və onlar da tutaq ki, onun bir saç düzümünə fikir verirlərsə, bir negatif fikir söyləyirlərsə, hələ onun o butulka şalvarına bir negatif fikir söyləyirlərsə, artıq birbaşa yeniyetmə bu qrupdan qopub o qrupa düşəcək. Çünki təsəvvür edirsinizmi, onların hamısının butulka şalvarı var, hamısı bir-birinə soruşurlar. Məndə 11-dir, o biri deyir ki, yox, 10 yarımdır məndə. Yəni, o qədər bir-birlərindən, necə deyək ki,
başlayıla bir müqayisə etməyə, hamı eyni olur və onlar eyni olmağı sevirlər və artıq evə qayıdanda da nənə və yaxud da ki, baba deyəndə ki, o şalvarın əyağı o qədər dardır ki, yəqin ki, damarlarında qan işləmir. Amma halbuki digər qrupda, o həmyaşıdlarından onlar da onu danışırdılar ki, şalvarımın əyağı o qədər dardır ki, sıxır əyağımı, sanki qan işləmir. Orada pozitiv bunu qəbul edirlər, amma evdə onu negativ qəbul edir. Görürsünüzmü, problem eynidir. Amma ki, yanaşma tərzi. Burada fərqli idi, bu qəbul eləyir, yəni hətta onun problemini sevir, məndə də bax, o deyir. Amma evdə isə yox, evdə artıq o qəti qadağandır. Amma valideynə bir şey nəzərə alsın ki, yeniyetməlik dönəmi bir keçid dönəmidir. Yəni, iminlə keçid dönəmidir. Burada necə yanaşmalıdır? Onların saç düzümü tutaq ki, ondan başlayaq. Biz buna da normal yanaşırıq. Çünki ömür boyu o insan o saç düzümü ilə gəzməyəcək, qəti şəkildə. Yəni, elə bir yeniyetmə tanıyırsınızmı ki, yeniyetmə demək, yaşlı bir insan, hansı ki yeniyetməlik dönəmindən, eyni saç düzümündən gəlib. Xeyr. Təbii ki, yox. Dəyişir. Tutaq ki, piercinglərdir, nəsə taxırlar üzlərinə, dillərinə, tatudur. Və bu da, yenə deyirəm ki, ötüb keçəsi bir dönəmdir. Elədilər. Yəni, bunlara icazə vermək lazımdır mı? Təbii ki, yoxsa sadəcə, hansısa bir ki, yanaşma olmalıdır ki, indi bəzi şeylər var ki, çox üzr istəyirəm. Yəni, hərəkətlər var ki, doğrudan da qəbul edilməzdir. Ancaq normal yanaşanda da, yəni, indi sizin dediyiniz, verdiyiniz məsləhətlərə uyğun yanaşanda da nəsə görürsən ki, təsir eləmir. Baxın, tutaq ki, burada tatuajdır də. Aha. Tatuaj mövzusuna keçir. Çünki aktual belə deyilir. Gəlir, deyir ki, evdə ki, mən tatuaj elətmək istəyirəm və valideyn təbii ki, artıq təpki göstərir. Yox, olmaz. Təbii ki, burada dini baxımına da tutaq ki, düzgün deyil, bunu informasiya verə bilərlər. Amma ki, istəyir bu bunu, biz nə edə bilərik ki? Gəl, gedək, mən hətta birini seçmişəm, gör, xoşuva gəlirmi bu? Yəni, bu, biz seçə bilərik. Bax, tutaq ki, o açıq yerində olmasın, elə bir qapalı yerində olsun ki, yəni bunu ətraf görməsin. Əvvəlcə keçici bir, məsəl üçün, yolunu tapaq, yəni keçici istifadə et. Əgər bəyənsən, sonra qalıcı olaraq istifadə eləyə bilərsən. Biz nə eləyirik? Olmaz. Qəti qadağandır. Yaşına uyğun deyil. Olmaz nə yaradır ki, nəyə görə görəsən olmaz? Maraqlıdır. Bu, məni qoymadısa. Demək, orada nəsə bir şey var. Və uşaqlar həmişə araşdırmacı olduqları üçün olmaz artıq nəyiniyir, başlayır onu çözmələməyə. Və beyin dediyimiz kimi inkar qəbul etmir heç vaxt. Biz tutaq ki, yeniyetmə, həqiqətən də olur ki, nə qədər düzgün yanaşırıqsa, o qədər də o bizdən qaçır, o qədər də o bizdən qaçır. Bu halda biz artıq araşdırmalıyıq, o hansı qruplarda, hansı insanlarla oturur və biz hansı bir tədbir evdə etməliyik, tutaq ki, kiminsə ad günü, atanın mı ad günü və yaxud da olsun uşağın özünün ad günü və yaxud da ki, uşağın qardaşının. Biz deyirik ki, yalnız uşaqlar üçün parti hazırlayırıq, uşaqlar üçün bir gecə hazırlayırıq və siz bütün dostlarınızı dəvət edə bilərsiniz. Artıq o dostlar gəldikdə bu evə, nədir? Təbii ki, onlar bizim artıq kontrolümüz altında olacaqdılar. Biz onu arxadan, yəni ki, çözməyə çalışmırıq. Aşkar, yəni ki, mənim dostlarımı, valideynim hardan tanıdı? Partiyaya dəvət etmişdim, təşkil olunan gecəyə dəvət etmişdim və bu gecədə artıq dostlar aşkarlandı ki, dostlar kimdir və biz də onda artıq araşdırırıq. Təbii ki, biz yeniyetməyə o cür yanaşaq ki, həssas bir dönəmdədirlər. Və biz də həssas olmalıyıq, biraz əsəbimizi toparlamalıyıq, biraz deyək ki, oturub dişimizi sıxmalıyıq və yenə deyirəm, müəyyən bir məqam olur ki, həqiqətən də biz o uşağı əlimizdən qaçırdırıq və yaxud da ki, evdə yeniyetmə var, bir çılğın yeniyetmə var, biz bütün diqqətimizi ona veririk, amma orada formalaşan bir uşaq var, o da diqqətdən yayınır və təbii ki, onda da artıq davranış pozuntusu yaranır, agresivlik yaranır, digər problemlər yaranır, evdən qaçmalıyıq. Olur. Yenə deyirəm, bu bir təhər bunu qaytardıq cəmiyyətə, amma bunu artıq qaytara bilmirik. Çünki bu elə bir etapdadır ki, deyək ki, artıq az yaşlılar üzrə inspektorun qeydiyyatındadır. Təbii ki, biz sadəcə birinə diqqət ayıraraq o birini ötürməməliyik. Hər ikisinə eyni məqamda diqqət ayırmalıyıq. Bir də bu yeniyetməlik dövründə adətən çəki
problemləri olur yeni yetmələrin, yəni ki, çəki artır. Bunda da artıq valideyn bilmir necə yanaşsın. Bax, buna necə bəs biz yanaşmalıyıq? Çox sağ olun, yəni həqiqətən yaxşı toxundunuz mövzuyə. Yeni yetməlik dönəmində təbii ki, biraz başlayırlar ki, kökəlmişəm və burada fikir verin, onlar elə böyüyürlər ki, bir gün bir çin böyüyür. Fikir verin, bir gün belə yeriyirlər, bir gün belə yeriyirlər. Qəribə yerişləri, qəribə duruşları olur. Çünki həqiqətən də onlar sürətli şəkildə yeni yetməlik dönəmində başlayır bədən böyüməyə, gəh oynaqları ağrımağa başlayır, yəni bu da normal bir şeydir. Və bu çəki ilə olan problemləri, tutaq ki, adətən qızlar bunu daha çox deyir ki, mən kökəlmişəm, mən nə edim? Biz amma yadınızdadır ki, toxunduq ki, öncəki məqamlara. Biz onu hər cürə, hər formada qəbul etsəydik zamanında, sən belə də qəşəksən, bu donu geyindin, ay, bu da sənə qəşəkdirir. Bu da sənə qəşəkdirir. Hə, bunun burasını da düzəltsə, lap əla durar. Yəni, pis durur deyə yox. Biz yanaşmırıq. Biz sadəcə, hə, yaxşıdır, amma burasını da düzəltsə və yaxud da ki, burasına bir şey əlavə eləsə. Necə düşünürsən, bəlkə bunun altına tutaq ki, bu ağ yubqa yox, göy, misal üçün də yubqa ətək geyinsə. Və beləliklə artıq, yenə deyirəm, o yeni yetmə dövrünə çatmamış orada korreksiya etsək, burada bizim üçün çox rahat olacaqdır. O bizi dəstəkçi rolunda görəcək. Və artıq tutaq ki, də ötürmüşük də o dönəmi. Və bu deyir ki, mən çox kökəlmişəm, o depressiya düşür, narahatçılıqlar var. Ay, sağ ol. Biz mütləq şəkildə psixologa müraciət etməliyik. Çünki valideyn yetərincə artıq, belə deyək də, onun öhdəsindən gələ bilmir. Çünki valideyn nə deyirsə desin, yaxşı mənada da desin, onu qıcıqlandıracaq, pis mənada da desin, artıq onu qıcıqlandıracaq. Və bunun üçün artıq nə inir? Mütəxəssis hər ikisindən də işləyir. Valideyni, ay, sağ olun, məlumatlandırır, həm uşağı qrup məşğələləri mütləq şəkildə edirik, tutaq ki, valideyn uşaq münasibətlərinin yaxşılaşdırılması üçün və beləliklə inanın ki, çox yaxşı nəticə də əldə etmiş oluruq. Çox gözəl Günel xanım, çünki vaxtımız bitir, sonda bir sualım var, qısa da onu da cavablandırın. Əgər yeni yetməlik dövründə uşaqlarımıza, evlatlarımıza düzgün yanaşmasaq, bu hansı fəsadlar verər? Təbii ki, yeni yetməlik dönəmində uşağa yaxşı yanaşmırıqsa, ona yetərincə qayğı göstərmirsə, bu davranış pozuntuları ən böyük belə deyil. Zərərli vərdişlərin əldə etməsi, siqaret çəkə bilər, zərərli vərdiş dedikdə alkoqol aldatıcısı ola bilər. Daha sonra tutaq ki, hansı cinayət törədə bilərlər. Yəni, inanın ki, o da olur. Biz bir layihədə işləyirdik. Mən inanmırdım ki, belə bir uşaqlar ola bilər. Yəni, həqiqətən də yetərincə elə bir tip uşaqlarımız da var, elə olsun gəncəni və aqressivlik formalaşır, daha sonra dözümsüzlük formalaşır və bu da artıq gələcəkdə ailə başçısı, misal üçün, olmaq üçün təbii ki, böyük maneçiliklər törədir. Cəmiyyətə yararsız bir insan təbii yetişir. Təbii ki, onun üçün də yəni yeni yetməlik dövrü deyib, yəni keçid dövrüdür, keçib gedəcək deyə bunu üstdən yəni ki, almayaq, yəni sadəcə ciddi diqqət. Yanaşaq. Diqqət çox sağ olun, Günel xanım, siz təşəkkür eləyirik, gəldiniz, həm söhbət olduq. Bəli, qonağımızla sağollaşdıq, ancaq sizinlə deyil, çünki verilişimiz davam eləyir. Anonsları izləyin, anonslardan sonra təkrar studiyamızda olacağıq.